Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bu arada Azerbaycan Müdafiye Nazirliğinin açıklamasında deyilir. Bir daha hatırladık ki Azerbaycan Respublikasının Qarabağ İqtisadi Rayonunun yaşayış məntəqələrinin Azerbaycan toponimlərinə uyğun adlı siyahısı və xəritəsi Rusiya Federasiyası Müdafiə Nazirliyi Azerbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramları kontingeninin əvvəlki və hazırki komandanlığı eləcə də Türkiyə-Rusiya birgə monitoring mərkəzinə Azerbaycan tərəfindən rəsmi qaydada göndərilib. Açıqlamada bildirilir. Müdafiə Nazirliyi Azerbaycan Respublikası ərazisində müvəqqəti yerləşdirilmiş Rusiya sülh məramlı kontingentinin komandanlığını müvafiq məlumatlarında yaşayış məntəqələrimizin adlarını tərəfimizdən göndərilən rəsmi sənəd və xəritələrə uyğun qaydada düzgün toponimlərlə ifadə etməyə çağırır. Bir daha xüsusi vurğulayırıq ki, Rusiya Federasiyasının Müdafiə Nazirliyinin rəsmi internet səhifəsində dərc olunan Rusiya Federasiyasının sülhməramlı kontingentinin 03-12-2022 il tarixli rəsmi məlumatında Dağlıq Qarabağ ərazisi kimi qeyd olunan ərazi Qarabağ İqtisadi Rayonu, Mardakert və Marturi kimi adlandırılan Azərbaycan yaşayış məntəqələrinin rəsmi adları isə müvafiq olaraq Ağdərə və Xocavənddir.